tanımadığım, bilmediğim insanlar gelir, orada yer, içir, hallanır, səs-küy yaradır, hı, qorxuram. Mən adəti qurğunlardan kömək istəyirəm. Dəfələrlə şikayətimə baxmayaraq, bu da qanunsuz bir işıq çəkilib, işıq xətti çəkilib. Kanalımıza Şirvanşəhər Bayramlı qəsəbə sakini Asif Hətəmov müraciət edərək deyir ki, onların yaşadıkları ərazidə qeyri-qanuni Kürt çayının yaxınlığında kafe açılıb. Həmin kafedən əsasən yay aylarında sərxoş şəkildə çıxan tanımadığı şəxslər nəlayiq ifadə səsləndirirlər və onun qapısının kənarında isə öz şəxsi avtomobillərini saxlayaraq onları narahat edirlər. Şikayətçi deyir ki, kafe salınarkən həmin ərazidə olan yulğun ağaclarını da kəsiblər. O, bununla bağlı Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Şirvan 3 saylı Regional Ekologiya İdarəsinə məlumat versə də, nədənsə heç bir tədbir görülməyib. Vətəndaş üzünü aidiyyatı qurumlara tutaraq həmin kafe barəsində tədbir görülməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Bura mənim həyətimdir. Mənim evimin yaxınlığında bəndin kürə tərəf hissəsində kafe açılıb, oradan tanımadığım, bilmediğim insanlar gelir, orada yer, içir, hallanır, səs-küy yaradır. Ondan sonra narahatlıq eləyir, mənim ailə uşağım, qapımı pəncərəmi açıb qoya bilmirəm, evimi eşiğimi qoyub gedə bilmirəm. Mən qorxuram, mən adəti qurğunlardan kömək istəyirəm. Dəfələrlə şikayətimə baxmayaraq, bu da qanunsuz bir işıq çəkilib, işıq xətti çəkilib. Heç bir qanuna əsaslanmayan bir işıq xəttidir. Oranı işıqlandırmaq üçün. Bezmişəm burada. Qapımın qabağında maşınları saxlayırlar. Səs-küy götürür saat 1, 2. Baxmayaraq ki, gecə nə vaxtıdır. Yay üzünü mənim pəncərələrim açıq qalıb. İstin, bax, istidən açıb biz hava ala bilməmişik. Mən sizdən xahiş edirəm, adəti qurumlardan mənə kömək eləyəsiniz. Bu kafein heç bir qanuna əsaslanmayaraq, yulğunları qıraraq gəlib orada kafe açıb. Mən Ekologiya Təbii Sərvətlər Nazirliyindən də müraciət eləmişəm. Onlar gəlib, iki dəfə gəliblər, iki dəfə müraciət eləmişəm. Gəlib, baxıb, heç bir tədbir görməyib, çıxıb gediblər. Çaylı Ərazi Ekologiya İdarəsindən dedilər, gəlmişik. Ancaq fakt, məsələn, mən onlara göstərirəm ki, burada yulğunların hamısı qırılıb da. Yar-ya kimi yulğunlar var, özü kök, çoxdan qalma yulğunlar. Yardan ona, o bir topa yerdə yulğunlar qırılıb. Sübut eləyirəm ki, bu da çəpərdə olan yulğunlar da qırıb vurublar çəpərə. Göstərirəm, heç nə, mənə heç bir köməklik eləmədən çıxıb gedirlər, elə göz yumurlar, bilmirəm, bunlar kimdir, nəçidir, nə tər eləyirlər, onlara, ancaq onlar tərəfi, mənə heç bir köməklik eləmədən çıxıb gediblər, sizdən xahiş edirəm, mənə kömək eləyəsiniz. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 3 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinə yollandıq və oradan bildirildi ki, həmin əraziyə idarə əməkdaşları və yerli bələdiyyə ilə birgə baxış keçirilib və sözü gedən ərazidə heç bir yaşıllığın məhv edilmədiyi aşkarlanıb. Bildirmək istəyirəm ki, Şirvan şəhər bayramlıq qəsbə sakini Hətəm Asif Qabrıoğlu tərəfindən 13 avqust 2021 tarixində Ekologiya Sərvətlər Nazirliyinə bağlanmış yulğun kolları kütləvi şəkildə kəsilməsi ilə bağlı bizim əməkdaşlar tərəfindən araşdırma aparılmış. Araşdırma zamanı həmin əraziyə bəndlərin İstismar İdarəsinin nümayəndəsinin və Şirvan şəhər bələdiyyəsinin iştirakı ilə əraziyə baxış keçirilmiş. Yulğun kollarının hansı bir yaşlıların məhv olması və əzədlənməsi faktoru gəlməmişdir. Lakin həmin ərazidə təpərlənərək kafe tipli istirahət mərkəzinin fəaliyyətini rast gəlmiş. Bununla bağlı vaxil sənədlər təqdim olunmamış və araşdırma üçün aidiyyəti üzrə İqtisadiyyat Nazirliyi yanında əmlak məsələ dövlət xidməti Şirvanın ərazi şöbəsinə göndərilmişdir. Həmin məktublar bizə cavab vermişdir ki, vaxil sənədlər olmamış və həmin şəxsə Söhbət və Ergün Ahmet oğluna torpaq qanunçunun tələbləri, eləcə də Azərbaycan Konstitusiyasının məclisinin 188-1 maddələri izah edilmiş, qanunçunun vaxil tədbirləri görəcəyi bildirilmişdir ki, ərazini boşaldılsın.